Fazil, bu ne ağ geyimdi geyinmişsən? Kəfəndi Nüşabə. Geyinmişəm ki, bəlkə virus tutdum, haradasa öldüm, ta uzatmasınlar da, elə ortada bastırsınlar. Yaxşı, maska nədir? Kimdən gizlənirsən ki sən? Nüşabə, maskanı da taxmışam ki, o tərəfdə günahım çoxdur da, tanımasınlar. Bəlkə lev özümü soxdum cənnətə. Nüşabə, sən səysən, dəlisən, bütün dünya, bütün respublika virustan danışır. Bu nə sualdı verirsən mənə, bu nədir, o nədir? Ben görüm. Bu nədir? Ara məsafə saxlayıram, Nüşabə. Sosial məsafə saxlayıram.